Qazax rayon polis şöbəsi və Daxili İşlər Nazirliyinin baş narkotiklərlə mübarizə idarəsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış zamanı narkotik vasitələrin dövriyyəsində şübhəli bilinən şəxslər saxlanıb. Vüsal Mahmudovun üzərinə baxış keçirilən zaman 460 qram marixuana aşkar edilərə götürülüb. Bundan başqa Rövşən İbrahimov, Ceyhun Abdullayev, Emil Həsənov, Ruslan Alrızayev, Zeynal Zeynalov və Azər Əzizovdan müxtəlif bükümlərdə heroin, metamfetamin və digər narkotik vasitələr aşkar olunaraq götürülüb. Digər əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitə yetişdirməkdə şübhəli bilinən İbrahim Aydınov və Ayaz Osmanovun yaşadığı evə baxış keçirilib, oradan çətənəkolu aşkar edilib. Araşdırmalar davam edir.